Fevralın 24-cü saat 21:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydarabad yaşayış məntəqəsi istiqamətindəki mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi bilgi yayıb. Artıq Ermənistanın nəzarəti xaricində şərti sərhəddə terror qruplaşmalarına aid olan silahlı qüvvələrin tərkibində olmayan Yerkrapavoma kimi terrorist təşkilatların nümayəndələri gəlib atəşkəsi poza bilirlər. Bir çox istiqamətlərdən Ermənistan artıq şərti sərhəd üzərinə Azərbaycanı təxribata çəkir. Xüsusən də bu atəşkəsin pozulması istiqamətlərini də fərqli-fərqli istiqamətlərdə həyata keçirərək sülh sahəsinə hazır olmadıqlarına dair mesajlar verirlər və bunu cəsarətləndirən qüvvələr də Fransa ilə bilirsiniz, bu yaxınlarda Ermənistanın müdafiə naziri, Fransanın müdafiə nazirliyi ilə bərabər hərbi texniki və hərbi təhsil haqqında müqavilələr imzaladılar və bunun üzərindən Ermənistan artıq Azərbaycanla davranışlarında yeni revanşist ritorikaların atəşkəsin pozulması ilə Azərbaycan tərəfinə göstərir və düşünürəm ki, cavab Azərbaycan tərəfi də bunları görməzdən gəlməyəcək və cavablar çox adekvat və sərt olacaq. Ona görə də Ermənistanın ən yaxşı halda bu məsələləri müharibəyə gətirib nəticələnəcək addımlardan çəkinərək sülh sazişinin imzalanmasında qərarlı olmasında fayda var. Əks təqdirdə bütün məsuliyyət Ermənistanın üzərindən qalacaq. Habelə fevralın 24-cü saat 12:45-də Erməni Silahlı Qüvvələrinin bölmələri Basarkeser rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Kəlbəcər rayonunun Yerlizə yaşayış məntəqəsi istiqamətindəki mövqələrini də atıcı silahlardan atəşə tutub. Elçin Şuşalı, Qafqaz TV üçün.